IS əyrisinin meyilliyi. Deyir, IS əyrisi nə vaxt meyilli olur? İndi birazdan, bir saniye, bu IS eləmi sizə bu başdan göstərəm ki, sonra, bax, bu IS-dir, bu da LM-dir. Bu faizler özelidir. Bu da UDM-dir. UDM. Valla, baxın. Necə ki ADAS-dən danışırdıq. ADAS modeli rahat modeldir. Rahat başa düşüləndir. Amma ESLM biraz çətin başa düşüləndir. Nisbətən bazarın fərqliyi, çoxluğu məsələsinə görə uşaqlar. İ-nin ESLM görsünüz. İndi deyir ki, IES əyrisinin meyilliyi istehlakçı meyillik dərəcəsindən, vergi dərəcəsindən, bir də investisiyaların faizə həssaslıq dərəcəsindən asılıdır. Təsəvvür edin, 3 dənə məsələdən. Təkrar edirəm. İnvestisiyanın, burada görürsünüz, deyir, investisiya əyrisinin meyilliyi, yəni IES əyrisinin meyilliyi, daha doğrusu IES əyrisinin meyilliyi, meyilli, nə qədər çox meyilli, nədən asılıdır? İstehlaka meyillik dərəcəsindən, yəni insanların istehlaka meyillik dərəcəsindən, dövlətin qoyduğu vergi dərəcələrindən, yəni bax bu nə qədər belə meyil eləyə bilir, şaqulu ola bilir, üfüqü nə qədər ola bilir, bu sonra investisiyaların faizə həssaslıq dərəcəsindən, yəni bax bu faizin dərəcəsinin dəyişməsindən asılı olaraq investisiyanın IS əyrisinin vəziyyəti necə dəyişir? Aydındır. Bax, bu 3 amildən asılı. Deməli, IS əyrisinin meyilliyi sizə sual düşsə, biləcəksiniz ki, nə əsas hansı 3 amildən asılıdır. Sonra, investisiyanın effektivliyindən danışaq. Görək, nədir? Deyir ki, faiz dərəcəsi azaldıqca sahibkarlar daha rahatlıqla istehsal amilləri əldə edə bilirlər və beləliklə planlanan xərclərin tərkib hissəsi olan investisiyalar artır. Nəticə itibarilə milli gəlir artır, bunun da adına deyirlər Keynes effekti. İndi diqqətlə baxın, bax, bu cümləni sizinsə oxudum, bunu izah eləmişsin. Faiz dərəcələri azalanda sahibkarlar daha çox investisiya etməyə meyilli olalım. Daha çox investisiya eləyəndə daha çox iş yeri yaradılır deməkdir. Daha çox müəssisə, fabrik yaranır deməkdir. Daha çox insan işləyir deməkdir. Daha çox insanlar əmək haqqı alır deməkdir. Onların tələbatı çoxalır deməkdir. Sənin əmək haqqın artan kimi sənin tələbatın da çoxalacaq deməkdir. Tələbat çoxalırsa, İstehsalın həcmi görürsünüz artır deməkdir. İstehsalın həcminin də artması bizə nəyi göstərir? Ümumi daxili məhsulun həcminin artması. Bax, məsələnin mahiyyəti budur. Bəzən insanlar bankları önəmsəmirlər. Banklar iqtisadiyyatın onurğa sütunudur. Ayaqda durması üçün olmazsa olmazdır. Bank olmasa iqtisadiyyat olmaz ki, primitiv bir şey olar. Yəni belə iqtidai icma quruluşunda oradan alır, oradan satır. İstehsal olmaz, müəssisə olmaz, zavod olmaz, işçilərin sayı olmaz, böyük kütləvi şəkildə istehsal olmaz. Ümumi daxili məhsulun həcmi artmaz. Bank belə bir vasitəsi rolunda çıxış edir. Biri aparır bir qrup insan, əlində olan pulları banka qoyur, həmin bankda götürür, həmin pulları yönləndirir iqtisadiyyata. Deməli, bu dediyimiz, indicə sizə izah edəyim, effektin adına deyirlər Keynes effekti. Oxudum sizə, ona bax, indi sizə izah edəyim. Deməli, bunun adına deyirlər Keynes effekti. Bir də var, Fisher effekti. O cümləni də oxuyuram, diqqətlə qulaqsın. Deyir, faiz dərəcələri azalanda insanlar yığıma maraqlı olmurlar və öz gəlirlərinin əksər hissəsini istehlaka yönəldirlər. Bankda faiz dərəcəsi aşağı olanda, deyir, banklarda 7-8%-dir. Faiz dərəcəsi aşağı olanda mən evdə saxladığım 1000 manatı aparıb bankda saxlamağa meyilli olmuram. Deyirəm ki, ildə 7%. İldə 7% mən bank pul verəcəksə, elə 7000 manatın evdə yatması onunla. 7% balaca bir rəqəmdir. 1000 manatın 7% nədir ki? Gərək o qədər belə nəhəng pul qoyasan ki banka. Onun 7, nəhəng pulum da, iri həzmli pulum olsa da zaten, sonra banka aparıb qoymaram, gedib özüm iş quraram da. 7%-i aşağı bir dərəcədir. Bax, Fisher effekti də bunu deyir. Deyir ki, faiz dərəcələri azaldıqda insanlar əllərində olan pulları banka qoymağa meyilli olmurlar.
Və beləliklə insanlar daha çox o pulu xərcləməyə meyilli olurlar. Bax, banka aparıb qoymur, xərcləməyə meyilli olur. Beləliklə planlanan xərclərin tərkib hissəsi olan istehlak xərcləri artır. Yəni aparıb 1000 manatı banka qoymuram, onu aparıb xərcləyirəm. Verirəm xərcləmə ondan daha səfərlidir. Deyirəm ki 7% və onu xərcləyirəm. Xərcləyəndə nəticə itibarilə milli gəlir artır. Yəni milli gəlir də nədir? Ümumi daxili məhsulun həcminin adam başına düşən miqdarıdır. Mən daha çox xərclədiksə, sizlər daha çox xərclədiksə, daha çox satış var deməkdir. Satışı da çatdıra bilmək üçün istehsalın həcmini artırmaq lazımdır da uşaqlar. Elə deyil. İstehsalın həcminin də artması nədir? Ümumi daxili məhsulun həcminin artması deməkdir. Deməli, bu məsələnin də adına iqtisadiyyatda deyirlər, Fisher effekt.